Sevda xanım, hər vaxtınız xeyir olsun. Xəttə gözləyin, zəhmət olmasa indi sizlə davam eləyəcək. Sevda xanım, gözəl xanımın, qəşək xanımın gəlini, keçmiş gəlini. Alo. Alo. Səs verin. Sevda xanımı eşidirsinizmi bizi? Bəli. Siz, qız, qəşək xanımı... Qəşək xanımı, keçmiş gəlini. Səsinizi eşidib, belə çox xoş oldu. Çox sağ olun, Allah razı olsun. Mən yox, qaynanan, keçmiş qaynanan. Ay, Sevda. Salam olsun, yaman salam olsun. Ay, Sevda, çox məsələlər var ki, bu məndə özüm qoymuram danışmağa. Bunu qoyuruq bir kənara. Əvvəla gəlirik uşaq məsələsinə. Uşaqlar nənəsini görmək istəyirmi? Bax, mən bir qısa danışacağım. Biz bir kəlmə qulaq asarsız mənə. Bəli, buyurun. Mənim oğlumun 16 yaşı var, kızımın da 14 yaşına keçir, balamın da, balacan da 11 yaşına keçir. Ona baxmayaraq, mənim böyük oğlumun yanı, sözü budur ki, yanı, bizim qapımız sizin üzünüzü açıqdır. Üvəz nə vaxt istəyir, ekspertlərimizlə, məkirlərimizlə gələ bilərsiniz. Mənim uşaqlarımla özünüz canlı olaraq danışın və canlı olaraq tək tək fikirlərin örgənib. Görün, onlar oranı istəsə, mən zamla başdan geçsinlər. Amma həqiqətən də onları istəmirlər. Uşaqlar mənim özümü istəyirə də, məndə də qalacaqlar. Aydındır, bu öz yerində. Amin məlim. Bəli. Mən o məhkəməyə müraciət eləmişəm, almiyyətə görə. Çətinliyim var, kirayəçi yaşayıram bu səbəbə görə. Mənim də qaynanam almiyyətə görə gedib çıxıb sizin verilişinizə və yalan sözlə deyir. Və orada birinci növbədə yalan orada ifadə bildirir. Bilmən uşaqlarla onu görürsün məhkəmə bilərsinlər. Bir ilərsində əlmə uşaqlarla onu görürsün məhkəmə deyir. Məhkəməyə müraciət eləsin, məhkəmədən görür kəhnatı. Sevda, onları danışacaq. Qulaq az, bu həqiqətən də sən uşaqları atmışsan mı nə vaxtsa? Mənim ki, evladım balaca olanda bizim evimizdə böyük dava olub, davaşmışıq. Mənə döyüblər, mən onda bir dənə canını götürüb və mamamla bərabər biz evdən çıxmışıq. Və onun üçün mama baxmayaraq, mən dedim, yaxın bağışlarıq. Bir gün keçər baxışlarıq, bir də eşitim ki, bunlar getirdik evimə qaydanda. Qaynanam dedi ki, mən məhkəməyə getmişəm və boşanmağa görə. Və mən də məhkəməyə müraciət elədim uşaqlarımın alınmağına görə və üzü alnı asıq. Məhkəməm oğundur, iki evladımda məhkəməm, qaydanla, qanunla qardaş, iki evladımdır, mənim özümə verildi. Və o yalan orada ifadə bildirir ki, əlimdə subut olan məhkəmə subut eləmədi. Xeyr, mən məhkəməmsək gələcək sözlər yəni orada ifadə etməsin. Heç kəsin qarşısında, yəni yalan olmaz, düzgünlük, həqiqət nədir? Aydındır, aydındır, Sevda, bunları danışacaq. Yəni sən... Maşallah, Sevda diplomat kimi çıxış edir. Qoy, işte, evdə haqlar. Deyəcəksiniz, səbirli olun, səbirli olun. Sevda, yəni söz söhbət oldu, canını götürüb çıxdın da, onu, o belə oldu. Yəni, ondan sonra da, demək ki, siz gəlinliydim, canım mənim. İki dəfə mən niyə deyə bunu elədilər? Bax, onu düz deyirsən, səhv bunlarda dəyər elədirsən. Bir dənə mənə qulağasın, mən siz gəlin idimsə, namussuz idimsə, üzr istəyirəm ifadəmə görə, əhlət gəlin idimsə, mən niyə görə o üçüncü dəfə arvadım boşaltsın, Sevda xanım, ay Sevda xanım, ara bir fasilə ver. O, səni qəbul eləyən qaynanan olmayıb ki, yoldaşın olubdur. Mənim, ələ baxsa, mənim qaynanam olub. Mənim qaynanam. Sevda xanım, mənə bax. Sən boşanandan sonra siz artıq yad adamlarsınız. Gəlib orada nikaha daxil olmadan üçüncü uşağı niyə doğurdun bə? Məhkəmə ilə barışmışam bə. Ay, bax, söz deyib sizə. Hə, de görək. Aha, mənim o iki evladım olanda mənə alınət çəkilmişdi. Sonra biz barışdım deyimi ərimlə, mən getdim məhkəməyə və barışıq elan elədim ki, yəni mən yoldaşımda barışdım, alınəti dayandırılsın. Yürək, sənin barışmaq elan eləmir, məhkəməyə heç kəsi gətirib orada elan elətdirmir. Sən nikaha girəndən sonra mı uşaq doğdun, yəni gəldin, bilgə yaşadın mı uşaq dünyaya gətirdin? Yaşadım, uşağım dünyaya gəldi, öz yoldaşım. Adı da fəhmətdə mənim yoldaşımdır, yox. Aydın, Anayra xanım, buyurun, bir dəqiqə. Sevda xanım, mən bilmək istəyirəm siz... Sevda xanım, siz deyirsiniz ki, evdə söz söhbət oldu, dava oldu, mən çıxdım evdən, düzdür mü? Anavız gəlib götürüb aparıb sizi. Orada səbəb nə idi ki?
səbəbi bilirsiniz də. Yəni o yaxşı çıxıb gedəndə o üç uşağı qoymuşdu. 3 il qaynanavız deyir ki 2 il 3 il baxıb. Həmin vaxtda siz özünüz aliment ödəmişdiniz qaynanavıza? Xeyr. Xeyr ödəməmişdiniz. İndi sizin oğlunuzun 16 yaşı var. Yox, doğrudan bax indi bir dəqiqə Sevda, bir dəqiqə sakit olun. Hamı sakit olsun. Xahiş edirəm. Sizdən Ağbilçək xanımsınız. Mən söz danışıram ağzınızda. Baxın, qoca qadındır. Anayra xanım çox gözəl deyir. Anayra xanım dedi, yadımasa düşdü. Sevda 1-2 il, 3 il ən azı baxdı da bu qaydana, düzdür? Yox, baxdı. Nə qədər, nə qədər baxdı? Bir dəqiqə, ay Sevda, telefonu mikrofondan çıxart, ya da ki, düzəməli danış, eşidə bilək. Neçə vaxt baxdı, 1 il baxdı? Bir il baxa bilməz o mənim uşaqlarıma. Bir ay baxdı, bir ay. Bir ay baxdı. Məhkəmə bitənə qədər. Ay başvadanım, bir ay baxdı, bir ay. Bəli. Bu bir ayda sənin əsəbin soymadı. İndi Anayra xanım demişdə, qayıdıb uşaqları götürəsən. Və məhkəməm olunda uşaqlar mənə verildi də. Yox, Anayra, siz başa salın. Nə qədər müddət qaynanavızın yanında qaldı sizin uşaqlarınız? Bizim uşaqlarımız məhkəmə bitənə qədər. Məhkəməyə müraciət elədi. Məhkəmə bitirdi, uşaqlar alındı, verildi. Məhkəmə nə qədər müddətə bitdi, onu soruşuruq elə. Məhkəmə nə qədər müddətə? Bir il çəkdi ən azı. 3 ay qaldı qaynanavızın yanında uşaqlar. Bəli, 3 aydan sonra da biz yenə barışmışıq, yenə də bir yerdə olmuşuq. Bəs yaxşı, sizin əriniz, xanım. Şəkillər də var məndə. Xanım, sizin yoldaşınız evlənəndə 13 gün ikinci yoldaşının evində qalan vaxtı. Siz gedib təzdən həmin 13 gün müddətində yoldaşınızın evində qalmışsınız ki, yox, mən səni heç kəsə vermirəm, mən səninlə yaşayıram. Mən sizə bir söz deyim, valla canlı olsaq, qonaqçağıdan, valla canlı gəlin danışaqdan, valla həmin düzgünlü, yalanlıq olacaq. Sevda, sənə mühüm bir sualımız olacaq. Mühüm bir dəqiqə Sevda, qısa bir ara verirəm. Sevda, səbirli ol, qısa bir ara verirəm, telefonda ol. Çox mühüm bir məqam var, onu sən özün dedin, qaydan kimi onu açıqlama verəcəyim.